Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Deməli, ayın 5-i 4-cü siniflər üçün monotonik imtahan təşkil edildi. Həmin monotonik imtahanda A variantında istifadə olunmuş sualların izahını təqdim edirəm. Başlayaq birinci sual. Deyir, şəkli uyğun sözü seçin. Əlbəttə ki, şəkildəki hansı şəkil görürük? Xəritə. Yəni, doğru cavab uşaqlar hansı variantdır? B variantı. Deyir, şəklə uyğun olan sözü seçin. Burada da əlbəttə ki, baxın, diqqəti yoxlamaq üçün quzu xeyir, quru xeyir, quyu xeyir, qutu, yəni C variantıdır uşaqlar. Sonra şəklə uyğun seçin. Yenə şəkildə nə görürük? Elə A variantı hansıdır? Qayçı sözünü işarələyəcəyik. Sonra keçək. Belə bir mətndir uşaqlar. PDF bu şəkildə atılıb deyə mən oxumağa çalışacağam. Başlayaq. Deyir, emu uça bilməyən quş növüdür. Emuların hündürlüyü təxminən 2 metr, çəkisi isə 30-50 kiloqram olur. Emular dəvə quşundan sonra dünyada ən böyük quşdur. Onlar dəvə quşlar kimi uçmasa da güclü ayaqlara sahibdirlər. Çox sürətli qaçırlar. Düzdür, dəvə quşlar emulardan daha iri. Onların çəkisi 150 kiloqrama çatır və daha sürətlidir. Amma emular təhlükə ilə üzləşəndə çevikliyi və yaxşı gizlənmə qabiliyyətinə görə onları geridə qoyur. Emular əsasən Avstraliya qitəsində yaşayır. Onlar geniş düzənlikləri, meşə kənarlarını və otlaqları sevirlər. Hər üç hava şəraitinə dözümlüdürlər. Həmçinin uzun müddət susuz qala bilirlər. Emular bitkilərlə, meyvələrlə və toxumlarla qidalanır. Onlar həmçinin kiçik həşəratları, böcəkləri də yeyə bilirlər. 1932-ci ildə Avstraliyada güclü quraqlıq baş vermişdi. Bu səbəbdən də təbiətdə emuların qidalandığı otlar, toxumlar və meyvələr azalmışdır. Həmin il təxminən 20 min emu əkin sahələrində hücum edib fermerlərə böyük ziyan vurur. Problem həll etmək üçün Avstraliya hökuməti emulara qarşı müharibə elan edir. Bir həftəlik döyüşdə 10 min əsgər cəmi 1000 emu öldürə bilir. Emular təklikdə çevik hərəkətlərlə güllədən yayınır, gizlənir. Beləliklə yaxşı müdafiə olunurlardı. Belə müqaviməti gözləməyən ordu məğlubiyyəti qəbul edib döyüşü dayandırır. Bir müddət sonra emular həmin bölgəni tərk edirlər, amma bunun səbəbi insanların mübarizəsi deyil, ərazidə qidanın tükənməsi olur. Bu hadisə tarixdə böyük emu döyüşü adlanır. Sürətli, çevik, güclü və ağıllı olan bu quşlar həmişə insanlarda maraq yaradıb. Əgər emuları yaxından görmək və müşahidə etmək istəyirsinizsə, Bakı Zooloji Parkına gedə bilərsiniz. Baxın uşaqlar, deyir ki, mətnə əsasən hansı fikir doğrudur? Emular dünyanın ən böyük quşlarıdır. Xeyr. Baxın, qayıdıram mətnə bir də baxıram. Mətndə sənə nə dedi? Dedi ki, quş növüdür. İndi emular dəvə quşundan sonra dünyada ən böyük quş olduğuna görə, yəni ən böyük elə emular deyil. Yəni doğru cavab A deyil. Daha sonra uşaqlar, deyir emular uçmasa da çox sürətli qaça bilirlər. Bəli, elə məhz doğru cavabımız B-dir. Emu susuzluğa dözümlü deyillər. Xeyr, dözümlü ola bilirlər. Emular yalnız otla qidalanır. Xeyr, böcəklərlə də qidalana bilir. Baxın 5-ci suala. Böyük emu döyüşü hansı səbəbdən baş vermişdir? Uşaqlar, mətndə də gördük ki, böyük emu döyüşü emular əkin sahələrinə ziyan vurduğu üçün neynədilər? Məcbur əsgərlər gəlib döyüşməyə başladılar. Qorxu və təşviş yaratdığı üçün, su mənbələrini dişləndikləri üçün elə məhz mətnimizdəki səbəb nədir? Əkin sahələrinə ziyan vurduğu üçün. Sonra deyir ki, bir dəqiqə. Deyir ki, Avstraliya ordusu emularla döyüşdə nə üçün məğlub oldu? Ordu emuların müdafiə bacarıqlarını görüb döyüşü dayandırdı. O Avstraliya hökuməti emuların nəslinin kəsilməsinə razı olmadı. B deyil. Avstraliya ordusu yaxşı silahlardan istifadə etmirdi. Xeyr. Döyüş əkin sahələrinin dağıdılması. Xeyr. Aşağılar. A variantı. Orada deyir ki, emuların buranı tərk etməsinə səbəb insanların mübarizəsi deyildi. Onları tərk etməsinə səbəb orada artıq nədir? Burada deyir ki, emularla döyüşdə nə üçün məğlub oldu? Bu səbəb elə bildim sual verdi ki, emular oranı niyə tərk elədi? Əgər sual elə olsaydı, o zaman yazardıq ki, çünki emular artıq orada yeyəcəklər bitmişdi deyə oranı tərk elədilər. Amma deyir, nə üçün məğlub oldu? Ona görə məğlub oldu ki, ordu emuların müdafiə bacarıqlarını görüb döyüşü dayandırdılar. 4-cü abzas hansı yarımbaşlıq adlandırma olar? Baxın, 4-cü abzasa baxaq. Deyir ki, emular əkin sahələri azalır. Artıq əkin sahələri azaldıqdan sonra döyüş başlayır. 20 min emu, sonra 1000 dənə yalnız emular həlak olur. Burada yəni
7-ci suala yazacağıq ki, qida uğrunda mübarizə, yəni D variantı daha uyğun variantdır. Çünki emuların yaşayış tərzi xeyir, güclü quraqlıq ən axırıncı abzaslardır. Tarlalara hücum ən yaxşı 4-cü abzası əhatə edəcək variant hansıdır uşaqlar? D. Qida uğrunda mübarizə. Sonuncu abzasın əsas məqsədi nə idi? Sonuncu abzasın əsas məqsədi, baxaq sonuncu abzasımıza. Deyir, sürətli, çevic və güclü ağlı olan bu quşlar həmişə insanlarda maraq yaradır. Əgər emuları yaxından görmək və müşahidə etmək istəyirsinizsə, Bakıda zoopaklara gedə bilərsiniz. Məsələn, daha çox məlumat əldə etmək üçün oxucuya maraqlı quş növü haqqında daha çox məlumat əldə etməyə çağırmaq. Yəni, deyir ki, daha çox maraqlanırsınız, marağınızı çəkirsinizsə, gedib Bakıda da daha yaxından və daha çox məlumatlar əldə edə bilərsiniz. Mətndə şəkildə olmayan məlumat hansıdır? Aha, gəlin baxaq şəkilə. Baxın, emu adətən tək yaşayır, Avstraliyadır. Yumurtası 800 qrama qədər, hündürlüyü isə 13 sm və tünd yaşlı olur. Bu, bunun yumurtası haqqındadır. Sürəti isə 50 km/saatdır. 1 saatda 50 km-dən qaça bilir. Dəvəquşu da 10-50 quşdan ibarət sürülərdə yaşayır, amma emu tək yaşayırdı. Sürəti 70-dir. Görürsünüz, emudan daha çoxdur və yumurtası 2 kiloqrama qədərdir, amma emunun yumurtası 800 qrama qədər olurdu. Hündürlüyü 16 sm-dir, amma emunun yumurtası 13 sm olurdu və açıq yaşıldır. Emularda isə tünd yaşlı olurdu və Afrikada yaşayır dəvə quşu. İndi biz bu məlumatlara baxdıq və gəlirik deyir ki, mətndə şəkildə olmayan məlumat hansıdır? Baxıram, emular orta hesabla 10-12 il yaşayır. Aşağılar heç onun neçə il yaşadığı haqqında məlumat vardı? Xeyr. Elə variantı. Emuya Bakı zoopakına rast gəlmək olar sonuncu abzasda var. Emular adətən yaşayır şəkildə var. Emu yumurtasının rəngi tünd yaşıldır, var. Yəni, emuların orta hesabla nə qədər yaşadığı haqqında məlumat yoxdur. Şəkildə verilmiş məlumatlar üçün doğru cavab seçin. Quşun adı dəvə quşu Afrika qitəsində yaşayır. Bəli, elə doğru cavabımız uşaqlar A variantı. Dəvəquşu yumurtası rəngi tünd yaşıl, xeyr, açıq yaşıl. Emu adətən sürü halında, xeyr, tək halda. Emu saatda 70, xeyr, 50 km/saatla qaça bilir. Sonra mətnin 3-cü abzasını seçən hansı nəticəyə gəlmək olar? Baxıram uşaqlar, qayıdıb 3-cü abzasa baxıram, baxaq. Deyir ki, emular əsasən Avstraliya qitəsində yaşayır. Onlar geniş düzənlikləri, meşə kənarlarını və otlaqları sevirlər. Hər cür hava şəraitinə dözümlüdürlər. Həmçinin uzun müddət susuz qala bilirlər. Baxaq. Deyir, mətnin 3-cü abzasını seçən hansı nəticəyə gəlmək olar? Baxın, emular dağlıq ərazidə yaşayan, orada dağlıq falan elə bir söz deyildi, xeyr. Bizə özümüzdən kəşf lazım deyil. Emular yaşamaq üçün suya yaxın yerlər seçilər, xeyr. Emular ancaq Avstraliyada yaşayır. Yəni, sırf elə Avstraliyadan demədi. Biz elə bir cavab seçməliyik ki, o abzası tam əhatə eləsin. Bax, emular iqlim dəyişikliyə dözümlü heyvandırlar. Elə doğru cavab D variantıdır uşaqlar. Dəvəquşu və emuların ortaq xüsusiyyəti hansıdır? 12-ci suala. Çünki onlar eyni sürətlə qaçır, xeyr, biri 50, biri 70 idi, eyni ərazidə yaşayır, xeyr, biri Afrika, biri Avstraliya, eyni rəngdə olur, biri açıq, biri tünd, amma uçmağı bacarırlar, yəni doğru cavab B-dir. Böyük emu döyüşü haqqında hansı fikir yanlış? Döyüşdə Avstraliya ordusu emulara məğlub edir. Ordusu emular məğlub, xeyr, aşağılar məğlub etmir. Elə variantı yanlışdır. 1932-ci il quraqlıqdan baş vermişdi, düzdür. Emulara qarşı bir həftə baş vermişdi, düzdür. 1000 emu öldürülə bilirlər, düzdür. Bizdən də yanlış istəyirdi. Böyük emu döyüşü nə ilə nəticələdi? Böyük emu döyüşü Avstraliya ordusu məğlub olduğunu anlayıb döyüş dayandırdı. Döyüşdə emuların çoxu məhv edildi. Xeyr, əkin sahələrində qida tükənənə qədər emular orada qaldı. Düzdür. Avstraliyada emular nəsli kəsildi. Xeyr, aşılar. Doğru cavab 1, 3, yəni A variantı. Yəni burada 3 işarələmişəm. Sonra keçək o bir suala. Deyir, Avstraliya ordusunun 1932-ci ildəki məğlubiyyəti nəyi göstərir? Aşağılar. Deyir ki, emuların əhəlləşmiş quşlar olduğunu, xeyr. Hökumətin hər cür mübarizədə qalib gəlmədilər. Fermerlər emulara qarşı vurulub, xeyr, qurmadılar. İnsanlar təbiətə tam nəzarət edə bilmədiyini, bəli, yəni D variantı. Yəni insan təbiəti düşünür ki, bütün təbiətin nəzarəti onun əlinin altındadır və nəzarəti altına sala bilər, amma xeyr. Təbiət bizim tam nəzarətimiz altında deyil. Ola da bilməz. Emuların əkin sahələrinə niyə hücum etdilər? Qida azlığından quraqlıq baş verdi, qida azlığı yaranmaya başladı. Yaza bilərsiniz ardınca ki, quraqlıq baş verdikdən sonra onların yeyəcəkləri, bitkilər, böcəkləri azalmaya başladı və qida azlığına səbəb oldu. Ona görə də məcbur olub əkin sahələrinə hücum etdilər.
Sonra baxaq, belə bir sualımız var. Deyir, Nurayın ad günü yaxınlaşırdı. Kamil baba ona dedi. Nuray, istəyirəm sənin üçün alacağım hədiyyəni bir yerdə seçək. Nə deyirsən? Nuray babasının sözlərinə çox sevindi. Nəhayət, həmin gün yetişdi. Baba və nəvə bir yerdə oyuncaq mağazasına getdilər. Mağazaya girəndə Nuray həmişəki kimi gəlinciklər olan şöbəyə qaçdı. Rəfdəki gəlinciklərdən birini babasına göstərib dedi. Baba, baba onu görürsən, mənə baxır. Məncə çox istəyir ki, onu seçim. Kamil baba gəlinciyi aldı. Nuray və babası birlikdə ona ad qoydular Alisa. Bu babanın söylədiyi nağıl qəhrəmanlarından birinin adı idi. Nuray bu nağılı çox sevirdi. Nuray Alisanı tam özü ilə gəzdirirdi. Heç kimə demədiyi sirləri ona açırdı. Bir dəfə Kamil baba Nurayı parka gəzməyə aparmışdı. O həmişəki kimi Alisanı da özü ilə götürmüşdü. Oyun meydançasına çatanda Nuray orada oynayan uşaqlara qoşuldu. Kamil baba isə skamyada əyləşib kitab oxumağa başladı. Biraz keçmişdi ki, Nuray ağlaya-ağlaya babasının yanına gəldi. Baba, Alisanı itirmişəm. Bax, ora otların üstünə qoymuşdum. Sonra tapa bilmədim. Kamil baba nəvəsini sakitləşdirməyə çalışdı. Narahat olma Nuray, harada olsa taplar. Yəqin parkı gəzməyə çıxıb. Gəl gedək axtaraq. Onlar parkı gəzdilər, hər yerə baxdılar, amma Alisanı tapa bilmədilər. Ertəsi gün Kamil baba nəvəsini kefsiz görüb dedi. Nuray, bəlkə Alisanı tək qoyduğuna görə səndən inciyib, geriyə mağazaya qayıdıb. İstəyirsən gedək mağazadan soruşaq. Hə baba gedək. Onlar mağazaya daxil oldular. Baba saçlı qıza dedi. Biz bir həftə əvvəl sizdən bir gəlinci almışdıq. Bəli, yadımdadır. Saçlı qız cavab verdi. O geri qayıtmayıb. Kim? Satıcı təəccüblə soruşdu. Sonra babanın üzə baxıb gülümsündü. Yox, necə ki itib? Baba yavaşca qıza nəyisə pıçıldadı. Satıcı qız başını bulayıb dedi. Yox, təəssüf. Hamısı satılıb. 2 gün sonra Nuray yuxudan oyanda gördü ki, babası onun otağındadır. Kamil baba şən səslə dilləndi. Nuray, Alisa'dan xəbər var. O sənə məktub yazıb deyə baba məktubu Nuraya uzatdı. Baba, axı mən oxuya bilmirəm. İcazə versən mən oxuyum. Hə baba, oxuya bilərsən. Baba məktubu açıb oxumağa başladı. Əzizim Nuray, mən səyahətə çıxmışam. Qərar gəldim ki, Azərbaycan şəhərlərini gəzim, indi Gəncədəyəm. Şəhərə çatmamış yolun sağında dahi şair Nizami Gəncəvi məqbərəsini gördüm. Hazırda Gəncənin mərkəzində Xan bağında gəzirəm. Sevgilərlə Alisa. Nuray Alisa'dan gələn məktubu dönə-dönə gah babasına, gah danasına oxutdururdu. 2 gün sonra Alisa'dan yenə məktub gəldi. Nuray, mən sənin şəkildən salamlayıram. Buranın cəmiyyəti çox mehriban və zarafatçıldır. Şəhərdə çoxlu qədim binalar var. Karvansaraya girəndə özümü lap qədim dövrdə hiss elədim. İndi isə Şəkixan sarayına gəlmişəm. Möhtəşəm binadır. Qaydanda ətrafı danışaram. Sənin Alisan. Kamil baba Nuraya Azərbaycan xəritəsini aldı. Onlar bir yerdə Alisanın səyahət yolunu izləməyə başladılar. Alisanın növbəti məktubu Şuşadan idi. Salam Nuray, adındadır. Kamil baba bizə Şuşa haqqında danışmışdır. İndi mən Şuşanın qala divarlarının qarşısındayım. Buradan gedib Xoşidbanın Atavanın evinə baxacağam. Sonra isə əlbəttə Cıdır düzünə qalxacağam. Nuray, bilirəm, mənim üçün darıxmısan. Mən də səni görmək istəyirəm. Amma qədim Naxçıvanı görmədən qayıtmaq istəmirəm. Elə bildim video dayanıb. Orada mütləq Möminə xatın türbəsini ziyarət edəcəyəm. Görüşənədək əlbəttə Nuray sevinirdi ki, Alisa sağ-salamatdır, amma onun üçün darıxırdı. Tez-tez babasına soruşurdu. Baba, Alisa'dan məktub var. Bəs Alisa nə vaxt gələcək? Bunu eşidən Alisa dedi. Nuray, bəlkə sənin üçün başqa gəlincik alaq. Yox, mən Alisa'nı istəyirəm. Nurayın gözləri doldu. Mənə başqa gəlincik lazım deyil. Nəhayət bir gün Alisa'dan yenə xəbər gəldi. O yazırdı ki, artıq evə qayıdır. Amma Nuray məni görəndə təəccüblənmə. Mən çox dəyişmişəm, böyümüşəm. Lap möcüzələr diyarındakı adaşım kimi tezliklə görüşərik. Bazar günü idi, birdən qapı açıldı. Kamil baba Alisa ilə içəri daxil oldu. Nuray təəccübdən yerindəcə donub qaldı. Alisa böyümüşdü, az qala ilə Nurayın özü boyda idi. Həm də çox dəyişmişdi, amma Nuray onu gözlərindən tanıdı və bu onun sevimli Alisası idi. Nurayın gəlinciyini qucaqladığını görən Kamil baba üzündə xoş bir təbəssüm var idi. Qəşəng maraqlı mətn idi. Başlayaq uşaqlar. 17-ci sual. Deyir ki, baba Nuraya gəlincik aldı, çünki ona gəlinci alacağını söz vermişdi. Xeyr, Nurayın adı üçün idi. Bəli, uşaqlar B variantı. Baba ilə nəvə gəlinciyi nə üçün Alisa adlandırmışdılar? Çünki yaxın rəfiqəsinin adı idi. Xeyr, əvvəlki oyuncağın adı idi. Xeyr, gəlinciyi istehsal edən şirkət ona bu adı vermişdi. Xeyr, Nurayın sevimli nağıl qəhrəmanı idi. Bəli, D variantı. Nuray gəlinciyi harada itirdi? Oyun meydançasında, uşaq bağçasında, avtobusda, mağazada. Uşaqlar harada itirmişdi? Oyun meydançasında, yəni C variantı. Sizcə baba mağazadan satıcı qıza nə pıçıldadı? Sizdə həmin gəlincikdən qalıb, yəni C variantı. Alisa'nın səyahət marşrutu hansı bənddə düzgün verilib? Birinci deyir Gəncə. Gəncə ilə başlayan hansılardır? Adam B.
Daha sonra deyir Şəkiyə getdim, sonra Şuşa, sonra da Naxçıvan. Yəni hansı variantlı uşaqlar? A variantı. Alisa hansı şəhərdən göndərdiyi məktubda oranın da yerli əhalisi haqqında yazır? Deyir Şəki insanlar deyir çox zarafatçılıdır. Yəni C variantı Şəkidən. Hansı abidə Naxçıvanda yerləşir? Karvansaray. Xeyr, Şəkidir. Möminə xatun türbəsi 23-də bir dəqiqə. Hə, Möminə xatun türbəsi ilə B variantı. Nizam Gəncə mövqe Gəncə, Natəvanın evi Şuşa. Yəni hansıdır? B variantı uşaqlar. Nurayın Alisaya münasibətini ifadə edən sözü seçin. Nurayın Alisaya. Əlbəttə ki, sədaqət, yəni A variantı. Sonra Nuraya məktubları əslində kim yazırdı? Kamil Baba. Bəli, B variantı. Kamil Baba haqqında deyilən fikirlərdən hansı yanlışdır? Nəvəsi kədərləməz deyə əlinə gələn edir. Bəli, Nurayın Şırtaqlı onu səbəbləşdi. Xeyr, aşağılar ilə B variantı. Mətndə əsasən düzgün fikri seçin. Nizami məqbərəsi Gəncə mərkəzində yerləşir. Elə uşaqlar, cavabımız burada bizə dəqiqə. Nizami məqbərəsi Gəncə mərkəzində yerləşir. Kamil Baba itmiş gənci tapıb Nuraya gətirdi. Xeyr, tapmadı. Cıdır düzü Şuşanın yuxarı hissəsində yerləşir. Alisa marşrutu izləmək üçün Baba qlobus aldı. Bizə elə uşaqlar burada lazımdır. Doğru fikir. Burada Cıdır düzü Şuşanın yuxarı hissəsində yerləşir. Bəli, Nizami məqbərəsi Gəncə mərkəzində yerləşmir. Baxın, mətndə də göstərim. Görək mətndə necə təqdim etmişdilər. Deyir ki, şəhərə çatmamış yolun sağında. Görsən, şəhərə çatmamış yolun sağında deyir. Amma orada da deyir ki, şəhərin mərkəzidir. Yəni A variantı deyil. Doğru cavab C. Sonra başlayaq. Deyir, mətndə seçilmiş adlar üçün müəllif nəyə işarə edir? Amma Nuray onu gözlərindən tanıdı. Müəllif nəyə işarə edir? Alisa'nın üzünə xoş bir təbəssüm var. Baba elə gənci tapmışdı gözləri Alisa'ya oxşasın. Bəli, elə B variantı. Hansı fikir hekayənin əsas ideyası ola bilər? Babanın aldığı hədiyyəni, böyüklər uşaqların istəklərini yeniyib, balaca uşaqlar belə nağıllara inanırlar, qayğı ilə yanaşma, kədərli sevincə çevirə bilər. Doğru cavab elə D variantıdır uşaqlar. Nə üçün baba məktubu oxuyanda Nuraydan icazə aldı? Çünki Nuray üçün idi də, məktub Nuray üçün idi. Həm də Nuray oxuyub yazmağı bilmədiyinə görə, oxumağı da bilmədiyinə görə dedi ki, mən sənin yerinə oxuya bilərəm. Keçək uşaqlar riyaziyyat suallarına. Baxaq riyaziyyat suallarımıza. Uşaqlar istədim ekran bölüm, o da ki, gördüm bir şey yer var, olmayanda yəni ekranı böləcəm. Başlayaq. Deyir ki, birinci hesablama maşınına daxil edilən ədədi 2-yə vururlar. İkinci maşın isə alınan ədədin üzərinə 3 gəlirlər və 55 alırlar. Birinci hesablama maşınının hansı ədəd daxil etsə, o hər iki maşından ardıcıl keçdikdən sonra nəticədə 55 alınır. İstəyirsən bunu variantdan yaz, istəyirsən də geriyə qaydaq. Baxın, 55-dən 3 çıxanda nə qalır? 52. 52-ni də buraxdım, tərsi neçə eləyir? 2. O da neçə eləyir? 26. Deməli, doğru cavab hansıdır? A variantı uşaqlar. Sonra diaqramda deyir, şagirdlərin 1 və 2-ci yarımildə oxuduğu kitabların sayı haqqında məlumat vermişdir. Elmir, Aygün, Əsmərin 2-ci yarımildə oxuduqları kitabların ümumi sayı 1-ci yarımildə oxuduqları kitabların ümumi sayına nə qədər çoxdur? Baxaq aşağılar. 1-ci yarımil mavi olandır. 6 dənə Elmir. Sonra Aygün neçə dənədir? Aygün də 6 dənədir. Əsmər neçə dənədir? Əsmər də 8 dənədir. 12, 8, 20. 20 birinci yarımildə oxuyublar. İkinci yarımillikdə də 8 Elmirdir. Baxaq, 10 dənə Aygündür. Düz gedirəmsə, hə, bu da 12, gözüm sürüşməsin. 10, 12, 8, 20, 30. 30 da Əsmər ikinci yarımillikdə oxublar daha doğrusu. Nə qədər çoxdur deyəndə, biri digərindən çoxdur deyəndə çıxır. 20-dən 30-dan 20 çıxanda 10. Yəni hansı variant uşaqlar? D variantı. Sonra oyuncaq mağazasında məhsulların qeydiyyatı üçün hər oyuncağa 6 rəqəmli qeydiyyat kodu verilir. Əlinin aldığı oyuncağın kodunu, baxın, Əlinin aldığı oyuncağın kodunu minliklər stilindəki rəqəmlərin hər biri cüt ədəd olmaqla cəmi 8, təhlillər stilindəki rəqəmlərin isə cəmi 9-dur. Baxın, təkliklər, minliklər, təkliklər, minliklər, təkliklər, minliklər, siniflərə ayrıqdır, təkliklər, minliklər. Və əlinin aldığı oyuncağın kodunun minliklər stilindəki rəqəmlərin hər biri cütdür. Minliklərin hər biri cüt olan, baxaq, məsələn, burada bu ola bilməyəcək. Bir də bu ola bilməyəcək. Qalırıq bu dinozavrda maşın arasında. Və deyir ki, hər biri cüt edən cəmi 8. 2, 4, 6, 8. Burada 8 eləyir.
2, 4, 6, xeyr, bu da getdi. Deməli, doğru cavabımız hansıdır? Maşın. Yəni, hansını alıb uşaqlar? Maşın. Sonra keçirik bu birisinə. Deyir ki, rəssamı aşağıdakı ədədləri Venn diaqramda uyğun hissələrə yazır. Baxaq, rəssamı aşağıdakı ədədləri Venn diaqramda uyğun hissələrə yazır. Bu ədədlərin hissəsi orta hissəyə yazılmalıdır. Yəni, həm 3-ə, həm də 5-ə bölünən ədədlər. Həm 3-ə, həm 5-ə bölünən ədədlər. Birincisi, 5-ə bölünənlərin sonu 0 və ya 5-ə bitməlidir. Baxaq, burada 0 və ya 5-ə bitməyən hansıdır? Elə bir dənə bunlardır. Sonra 3-ə bölünmək üçün də rəqəmlər cəmi 3-ə bölünməlidir. Məsələn, bu rəqəmlər cəmi 3-ə bölünəcək. Bunun 2 üstə 1, 3 üstə 5, 8 bu bölünməyəcək. 7 üstə 3, 10 bu bölünəcək. 5 üstə 6, 11 bölünməyəcək. 7, 7 üstə 5, 12 də bölünəcək daha doğrusu. 1, 2, 3 dənə. Yəni, doğru cavab hansıdır uşaqlar? A variantı. Sonra keçək bura. Deyir ki, səmanın lentləri 22 qutusu var. Qutularda olan lentlər və onların uzaqları haqqında məlumat verilmişdir. Birinci qutudakı göy lent, ikinci qutudakı göy lentlər nə qədər uzundur? Birinci qutudakı göy lent 2,4. Yenə biri digərinə nə qədər uzundur deyir. Birinci qutudakı göy lent, ikinci qutudakı göy lentdən 1,1. Çıxırıq 3, 1,3. Yəni, A variantı uşaqlar. Sonra Ayşə 237 səhifəlik kitabı oxumağa başladı. O ilk 3 gün hər gün 15 səhifə oxuyur. Sonraki günlər isə hər gün 12 səhifə oxuyur. Ayşə kitabı ümumilikdə neçə günə qutarar? Aşağılar, bax, birinci gün 15 səhifə oxudu. İkinci gün 15 səhifə oxudu. Üçüncü gün 15 səhifə oxuyur. Kitabımızın neçə səhifəsi getdi? Sonraki günlər isə hər gün 12 səhifə oxuyur. Baxın, neçə səhifə getdi? 45 səhifə. 237 səhifə idi. 45 səhifəsini hər gün 3 gün, hər gün 15 səhifə oxudu. 45 səhifə çıxıram. 237-dir. 7-dən 5 çıxanda 2, 13-dən 4 çıxanda 9, 192 səhifə. Sonra da qalan hər gün isə 12 səhifə oxuyur. 192 səhifəni hər gün 12 səhifə oxusa, 1, 12, burada qalır 7, 72, 16. 16 gün 12 səhifə oxuyub bitirəcək. Qabaqca da 3 gün oxumuşdu. 16-dan 3 neçə eləyir? 19 gün. Yəni, C variantı uşaqlar. Ulduzları müəyyən qayda ilə düzülmüşdür, deyir. 4-cü şəkildəki ulduzun sayını tapın. Əvvəlcə bir dənə ulduz idi. Sonra neçəsi artdı? 3 dənəsi gəldi. 4 oldu. Sonra yenə 4 dənə idi. Neçəsi artdı? 3, 5 dənəsi. 3, 5 dənəsi artdı. Sonra, indi sonraki şəkil görürəm ki, bunlar tək-tək artacaq da. İndi burada neçə dənə olmuşdu? 3, 6, 9. 9 dənə idi. Üzərinə 7 gəlsəm neçə eləyəcək? 16. 16-dır. Üzərinə də 9 gəlsək. Hə, bizdən də 4-cünü soruşur aşağıda. Elə bildim, yenə o variant suallar belə davam edir. Hə, yəni elə hansı variantdır uşaqlar? Yəni, hansı variantdır? Gözümü döyüb baxıram. Hə, D variant. Deməli, deymiş. Belə. Şərtə əsasən deyir, 38 və 39-cu sualları cavablandırın. Göldə təxminən 38.400 kub metr su var. Aparılan müşahidələr görə il ərzində gölə təxminən 9600 metr kub yağış sular düşür. İl ərzində buxarlanma isə yağış sularından təxminən 960 metr kub çox olur. İl ərzində nə qədər su buxarlanır? Deməli, uşaqlar necə tapacaq? Göldə təxminən 38.400 metr kub su var. Aparılan müşahidələrə görə il ərzində gölə təxminən 9600 metr kub yağış suları düşür. İl ərzində buxarlanma isə yağış sularından təxminən 960 metr kub çox olur. Deməli, 9600 yağış suları gəlir. 9000, mən niyə belə yazdım? 9600 yağış suları gəlir. Buxarlanma isə yağış sularından 960 çoxdur. Üzərinə gələk. Görək buxarlanma nə qədərdir? 6, 15, 10560. Yəni, hansı variant uşaqlar? C variant. İndi keçir növbəti suala. Deyir ki, növbəti illərdə də müşahidə nəticələrinin eyni olacağı güman edilir. Bu zaman 2 il sonra göldəki suyun miqdarı nə qədər olar? Deməli, uşaqlar, bu buxarlanma da gəlir. Bir dəqiqə, nə oldu buna? Aha, buxarlanma müşahidə nəticələrinin eyni olacağı güman edilir. Növbətilərdə müşahidə nəticələrinin eyni olacağı. Bayaq tapdıq ki, biz bir dəqiqə qələmim yeniləyir. 10.560 buxarlanır da.
gölə su düşəndə. Gölün də öz şeyinə qədər idi? 38.400 idi. 38.400 göldə su var idi və bizə deyir ki, gölün suyu bu zaman 2 il sonra göldəki suyun miqdarı nə qədər olar? Əvvəl 38.400 idi. O 10.560. 10.560-dan 9.600-ü çıxacağıq. 10.560-dan 9.600-ü çıxacağıq. Nə qədər? Elə 960 qalır. Onun üzərinə 38.400-ün üzərinə də il ərzində də axı. Hər uşaqlar ekranı iki elə böldüm ki, burada suallarımız geniş olacaq da, sığışdırım. Nəysə, burada harada qalmış? Deyir, növbəti illərdən müşahidə nəticələri olacaq. Hə, nə deyirdim? Dedim ki, 2 il sonra göldəki suyun miqdarı nə qədər olar? Baxın, il ərzində buxarlanma ilə yağış sularına təxminən 960 metr kub nə olur? Yağış suları düşür və digərindən də 9600 yağış suları düşür və bunun da 960 metr kubu, yəni neynir? Çox olur. Yağış suları buxarlanır, azalır. Bu bir ildə 960-dırsa, biz neynəyəcəyik bunu? Hə, bayaq orada o tərəfdə onu çıxırdım. Yadımdan çıxdı ki, mən harada qalmışdım. Hə, buraya baxın. Deməli, dedim ki, uşaqlar 10.560 buxarlanma olur da bir il ərzində, bir ildə. Bunun da 9600 yağış suları gəlir. Görək nə qədər su azalır da. 10.560-dan 9.600 çıxanda qalır 960. Bu bir ildədir. Bizə deyir 2 ildə. 2 ildə 960-a vuranda görək nə qədər su azalacaq. 2 ildə 2-ni də 960-a vuranda 2 dəfə 9800, 60 da üzərinə gələndə eləyəcək 1060-a da vuranda 1920 azalma olur. Göldə də nə qədər su var idi? 38.400. Onun 1920-si azalır. Yerdə qalır 0, 8, 14-dən 9 çıxanda 5. Orada nə qalmışdı? Düzmü çıxdı maşalara? 10, birini vermişdi. 13-dən 9 çıxanda 4. Bu da eləyəcək 36.480. Yəni burada cavab nədir uşaqlar? 36.480. Belə. Sonra keçirik növbəti suala. Deyir ki, aşağıdakı verilən variantlardan hansı silindrin açılışıdır? Bu qəşəng və maraqlı və sadə sualdır. Baxaq silindrin açılışına. Elə doğru cavab D variantıdır uşaqlar. Belə bir fiquru yoxdur, belə də yoxdur. Bu da konusu oxşuyur. Konusun tərsi forması. Elə bir dənə səhifədə oydu. Cizək 41-ə. Səma xala deyir, Səmaya xala sağdığı 12 litr südün yarısını 3 litrlik bankalar. Baxın, 12 litrin yarısını neçə eləyir? Yəni, yarısı 2 yerə bölsəndə 6. 6 litrini 3 litrlik bankalara tökübsə, neçə dənə banka lazım? 2 dənə banka burada lazım olub. Digər yarısını isə, yəni 6 litri qalır. Onu da 500 millilitrlik bankalara yığdı. 6 litr, 1 litrin 1000 litrdirsə, 6 litrin də nə qədər eləyəcək? 6 litrin də eləyəcək 6000 millilitr. 6000 millilitrimdə 500 millilitrik bankalara tökəndə tez hesaplamaq üçün 1 2 0 60-da 5-ə böləndə 12. Yəni 12 dənə də banka burada lazım olur. 12-si burada, ikisi də burada. Neçə banka lazımdır? Yəni 14 dənə banka. Yəni burada hansı variant uşaqlar? B variantı. Deyir, şəkildə verilmiş fiqurun göstərilən xəttə görə simmetrik təsviri hansıdır? Elə uşaqlar hansı variantdır? Bizə dəqiqə 3, 6 dənə simmetrik təsviridir. Baxaq görək, baxaq. Bir dəqiqə uşaqlar. Elə doğru cavab D variantıdır. İnanıram ki, onu düz yazmışsınız. Sonra keçək bura. Deyir ki, fiqurların qrupuna üstdən baxdıqda görünən 3 variantda hansıdır? Baxaq uşaqlar. Görək görülən üstlük. Birinci nədir? Qıraqda görürük ki, dairəni
var. Yəni ona görə birinci şəkilli hansı olacaq? Dairə. Sonra buradakı yanındakı dairə görürsən ki, artıq bu yanda kuboiddir. Ona görə o da deyil. Yəni bu artıq burada bu 5 1 2 3 6 bucaqlı da olmayacaq. Sonra burada kvadratlı kub deyildi. Burada bu düz bucaqlı düz gəlir, amma buradakı romb deyil. Ona görə bu da deyil. Deməli doğru cavab hansıdır? D variantı. Sonra deyir 2 dost hər birinin qiyməti A manat olan 3 ədəd konstruktor dəsti almaq istəyir. Biri A-dırsa 3 dənəsi 3A və konstruktor dəstinin ümumi məbləğinin 21 manatını birinci dost, qalanını isə ikinci dost ödədi. İkinci dostun ödədiyi məbləği göstərən ifadə hansıdır? Bu qəşəng maraqlı sualdır uşaqlar. Bax, hər biri A manat pul qoyur və 3 dənə alırlar deyə 3 vuraq yazırsan. Sonra deyir ki, birinci dost, sənə ikinci dost lazımdır. 3 sabunun qiymətidir. Birinci dost verdi 21 manat verir birinci dost. Qalanı isə ikinci dost ödəyir. Bizə də deyir ki, yəni bu dostun alacağı, ikinci dostun deyir ödədiyi məbləği tapın. O da elə hansı variant uşaqlar? Baxırıq ki, elə mən yazdığım ifadə hardadır? Elə A variantındadır. A. Sonra deyir gün ərzində restoranda satılan təbii meyvə şirələrinin sayı haqqında məlumat cədvəldə verilmişdir. Cədvələ uyğun düzəldilmiş piktoqramda sual içərisində yerinə yazılacaq variantı müəyyənləşdirin. Baxa uşaqlar, məntiqi məsələyə oxşuyur biraz. Baxın, meyvə şirəsinin sayı portağal 84 dənədir. 4 dənə meyvə şirəsi qoyublarsa 84-ü böləcəm 4-ə 2, 8, burada da 1, 21. Deməli, bir dənə meyvə şirəsi 21-i göstərir. Nə gözəl stəkan çəkdim. Göstərir, 21 deməkdir. Portağalın yanındakı uşaqlar, mən səhv böldüm. Portağalın qabağında deyil, alma şirəsinin qabağındadır. 4 dənə, yəni yenə fərqi yoxdur. Bir dənə stəkan 21-i göstərir. Alma 48 idi axı. Yox uşaqlar, üzrlü sayın. Alma 48 idi. 48 idi almanın sayı. 4 dənə də stəkan meyvə şirəsini göstərsə, deməli birinə nə qədər düşür? Deməli birinə 12 düşür. Biri 12 dənə göstərir. 84 dənə portağalda biri 12-ni göstərsə, neçə dənə çəkməliyik ora? 84-ün içində 12, 7 dəfə. Deməli 7 dənə meyvə şirəsi çəkilməlidir. Baxa görək hansı variantdadır. Baxın 2, 4, 6, 7 elə variant. Burada 2, 4, 6 lazım deyil. 2, 4, 5 lazım deyil. 2, 4, 6, 8 burada lazım deyil. Elə variant. Deyir, bağça 2 hissəyə ayrılmışdır. Aha, bağça 2 hissəyə ayrılmışdır. Birinci hissədə hər sırada 24 ağac olmaqla 15 sıra. İkinci hissədə isə hər sırada 11 ağac olmaqla 30 sıra var. 11 ağac 330 dənə ikinci sıradadır. 24-ü də 15-ə vuraq. 24-ü vuracaq 15-ə 20, 124, 2. Neçə edir? 360 da bu eləyir. Və bunların da cəmi 9, 690. 690 hansı variant uşaqlar? Elə C variant. Yəni cavabımız C. Sonra keçək 50-ci sual. 50 deyəndə, bu niyə belə tərsinə gəlib uşaqlar? 44-dən 48, 49-a gedib, sonra gedib 45. Eybi yoxdur, siz yoxlayanda diqqətli olarsınız. Sizin kitabçanız yoxdur, amma yəqin ki, nə yazdığınız necə deyim, fikrinizdədir, ağlınızdadır. Bir elektrik hər birinin qiyməti eyni olan 100 ədəd lampaya 60 manat ödədi. Bir elektrik hər birinin qiyməti eyni olan 100 ədəd lampaya 60 manat ödədi. Lakin bu lampalardan 20'si istifadə üçün yararsız oldu. Bu alış-verişdə elektrik nə qədər ziyan etdi? Baxın aşağılar, 100 dənə ədəd lampaya 60 manat ödəyibsə birini nə qədər alıb? Bunu belə eləyək də 60 manatı biz çevirək qəpiyə. Yəni sizə daha asan tapmaq üçün. Çünki məsələnin şərtində də baxın qəpikdə var, manat da var. 660 manatı 100 qəpikdən eləyəcək 66.000 qəpik. Yəni 6000 qəpik verib. O da 20'si istifadə üçün yararsız olub.
60-dan əvvəlcə 20-sini çıxırıq, qalır 40 dənə. Bu ziyan edib də. Deməli, nə qədər ziyan edib? 6000-i də böləcəyik 40-a. Sıfırları silək, özümüzdən aparmayaq. 6-ın içində 4 bir dəfə 4, 20, bu da 5, 150 qəpik. 150 qəpiyimdə 150 qəpik, daha doğrusu 150 qəpik edir. Bu da nə qədər? 6000 qəpik vermişdi də. 6000, daha doğrusu uşaqlar harada səhv eləmədim ki. Düz getdim mən elə bir. Nəyə səhv eləmədim ki burada. Uşaqlar, mən çox uzağa getdim. Mən elə yararsız ziyanı istəyirəm də. Mən xeyri falan hesablaması da verib. Onun nə qədər pul xərclədiyini. Elə 20 dənəsidir. 20 dənədən də birini 60, 100 dənəsinə 60 manat verib. 100 ədəd lampaya 60 manat ödədi. 20 dənəndə 60-ım neçə eləyəcək? 1200. Elə bir 20 dənəsi də yararsız olub da. Bunun da özü nə qədər pul vermişdi? 1300 qəpik daha doğrusu. Birini 60 qəpikdən fikirləşdim. Niyə elə tapdım? 60 qəpiyə vuram daha doğrusu. Niyə? Çünki 100 dənəsi 60 qəpikdirsə bu 0,6 manat eləyir də. 60 manata böləndə 0,6 da yəni nə demişdik ki? 60 qəpikdir demişdik. 100-ü 60-a böləndə 0,6 eləyir. Bu da neçə eləyir? 60 qəpik. Biri 60 qəpikdir. 20 dənəsi də yararsız olubsa 20-ni 60-a vuranda 1200 qəpik eləyir. 1200 qəpiyim də 12 AZ-dir. Yəni hansı variant uşaqlar? A variantı. Biraz yaman uzağa getmişdim orada. Nəysə keçək bu birisinə. Deyir ki, oyunbaz. Baxaq oyunbaza. Oyunbaz kub şəkilli qutunun üzərinə kənar çevrəsinin radiusu 30 cm olan halqa qoyub ifasını təqdim edir. Oyunbaz halqanın ən yuxarı nöqtəsində dayanır və onun halqanın üzərindəki ayağını yerdən hündürlüyü 80 cm kub şəkilli qutunun tilinin uzunluğunu, hündürlüyü isə 80 cm kub şəkilli qutunun tilinin uzunluğunu tapın. Maşallah. Baxaq. Deyir, kub şəkil qutunun üzərində kənar çevrəsinin radiusu 30 cm olan halqa qoyub. Deməli, aşağılar, ora 30-dursa, buradan bu aşağı, bu niyə belə oldu? Buradan aşağıda, bax, buraya baxın. Deməli, buradan aşağıda 30-da, çünki radiusda çevrənin istənilən nöqtəsi mərkəzinə qədər. Burada 30-dur. Bunu 80 idi, bunun 30-u getdisə, deməli, burada bu sənə nə deyir? Deyir ki, o deyir ayağının, onun və onun halqanın üzərindəki ayağın yerdən hündürlüyü 80 cm-dir. Bunun 30-u getdisə, kubun üzərinə nə qədər qalır? 50 qalır. Və səndən nə istəyir? Səndən də elə kubun tilini istəyir. Elə o da hansı variant uşaqlar? B variant. Yəni B. Sonra deyir, sürət A və B şəhərlərində qarşı-qarşıya avtobus və minik avtomobili yola düşdü. Deyir ki, uşaqlar 47-ci sualda deyir, A və B şəhərlərində avtobus yola düşdü. Avtobus 80 km. Baxın, diqqət edin qarşı-qarşıya. Baxaq, qarşı-qarşıya yola düşdü. S bərabərdir V1 sürətləri toplayırıq, zamana vururuq. Burada 80 km, üzərinə gələk 90 km. Neçə saat görüşəndən sonra deyir, 3 saat vuracaq. 80 isə 90 gələn neçə eləyir? 170. 170-i də 3-ə vuranda neçə eləyəcək? 510 km. 510 km bunlar məhz gediblər. 50 km-də hələ qarşı 3 saat yol gedirlər də arada 50 km qalır. O da eləyəcək 560 km. Yəni uşaqlar hansı variantdır? C variantı. Hər uşaqlar deyir, ələ aldığı kitabı 5 dəfə, hər birində bərabər 5 dənə rəfdir, hər birində bərabər sayda aldığı kitabları 5 dəfə, hər birində də bərabər sayda olmaqla yığdı. Hər rəfdə 7 kitab oldu. Əli cəmi neçə kitab almışdı fikrim. Yəni nəsə bilmirik kitab nə qədər alıb. Hərəsində də hər birinə də 5-dən yığıb, axırda 5 dəfə. Hər uşaqlar nəsə fikrim burada yayındı. Deməli, nə qədər kitab alıb bilmirik. Sonra deyir, aldığı kitabları 5 dəfə, hər birində də bərabər sayda olmaqla yığdı. Hər dəfə bu 7 kitab qoyub və axırda da 5 rəf olub da. X də bərabərdir, bu 35 kitab alıb. Bunda ən yaxşı X bölə 7 bərabərdir 5. Elə hansı variantdır uşaqlar? C variantı. Sonra deyir, hesablayın, hesablayaq. Bu arada suallar çətin deyil, asandır, yəni yaza bilərdiniz.
İnşallah ki çox yazmısınız. 5,6-dan çıxırıq 2,3, 3, 3,3. 3,3-ün üzərinə də 1,2 gəlirik. 5, 4,5. Yəni hansı variant uşaqlar? D variantı. D rəngləmiş fiqurun hissəsini tapın. Bu da eynən kitabınızdakı kimidir. 2 hissəyə ayıraq. Buranın məsələn kvadrat kimi. Kvadratın sayəsi 3 vur 3, 9. Buranın da düz bucaqlı kimi. Burada artıq 3 gedibsə, deməli bura 7 qalıb. 3 çünki buraydı. 7 ilə 4-ə vuranda 28. 28 üzərinə gəl 9 bərabərdir 37. Yəni B variantı uşaqlar. Sonra dairə şəklindəki proqu dilimləyərək hərəsini bir dilim olmaqla bir neçə uşaq arasında bölürlər. Bir uşağa düşən dilimin uyğun bucaq ölçüsünü 60 oldu. Proq neçə uşaq arasında bölüşdürüldü. Yəni proq dairəni göstərdiyinə görə çevirənci 360-ı böləcək 60-a bərabərdir 6. Yəni tam bucaq neçə dərəcədir? Çevirən dərəcəsi, yəni 6 C variantı. Sonra 54. Burada vərəqlər sürüşmüşdü. Aha, 54-ə baxaq. Deyir ki, mağazada hər birində A kiloqram olmaqla 4 yenşik alma və hər birində B kiloqram olmaqla B yenşik alma gətirildi. Ümumi ifadəsi A vur 4, üzərinə gəl 5 vur B. Yəni burada hansı variant uşaqlar? B variantı. Deyir, mağazada 73 manatı alış-veriş edən müştəri 21 manat nağd ödəniş etmişdir. 75 manat gedir bu adam, daha doğrusu 73 manat, 21 manatı nağd ödəyir, qalır 52 manat. Və qalan məbləğ kart ödəmək istəyir. 10 kart hesabına ən az neçə manat pul olmalıdır? Ən az dediyinə görə 21 ola bilməz. Ən az dediyinə görə elə 52 B variantı. Sonra D şərtə əsasən 56 və 57-ci tapşırıqları cavablandıraq. Tarazlıqda olan tərəzinin bir gözünə qarpız və armud, digər gözündə eyni olan 3 ədəd çəki daş qoymuş. Armud və qarpızın birlikdə çəkisi 2 kiloqram 100 qramdır. Yəni 2100 qram. Bunda 3 dənədirsə 2100 qram 3-ə böləcəyik bərabərdir 700 qram. Deməli bir dənə çəki daşı 700 qramdır. Yəni burada hansıdır uşaqlar? D variantı. Tarazlıqda olan tərəzinin bir gözünə qarpız, digər gözünə isə ananas və armud qoyuldu. Qarpızın ayrılıqda kütləsi 1800 nədir? Qarpızdır. Bu ananasın kütləsi nə qədərdir? Baxın uşaqlar, 1800-dür. Bayaq yuxarıda qarpız 1800 idi də. Hamısı bir yerdə 2100 idi. 2100-dən 1800 çıxıram 300 qram deməli neymiş? Armud demiş. Bu da, indi bu bir tərəzidə bu 1800-dür. Burada 1800-dür də. 1800-ün 300-ü armuddursa, orada nə qalır? 1500-ü ananasa qalır. Yəni doğru cavab 1500. Keçək 58-ə. Aha, deyir kuboid formalı akvarium ölçüləri 30-10 cm, 40 cm-dir. Akvarium 4 hissəsi dolu. Əvvəlcə bunun həcmini tapırıq. Həcmini tapaq, eninin uzunluğun hündürlüyünə vururuq. 30 vur, 10 vur, 40. Neçə edir? 3, 12, arxasına da 0 gələndə 12.000 metr kub. Və bunun 4də 3 hissəsidir, sudan doludur. 12.000-in də 4də 3-ünü tapırıq, bölürük. 3000 vuracaq 3-ə elədi 9000. Və sənə də deyir ki, neçə su var? 9000 cm kub su var. Yəni burada doğru cavab 9000. Sonra deyir, bir inəyin 2 günlük, bir qoyunun 6 günlük yem ehtiyacını ödəyir. Evin 8 inəyi və 23 qoyunu vardır. 30 günlük yem ehtiyacı üçün neçə bağlama ot tədarük etməlidir? Baxın aşağılar, 30 günlük inəyə 2 gün bir ot gedirsə, 15 dənə bağlama buna lazımdır. Və 8 dənə də inək var deyə 8-i vuracam 15-ə, neçə eləyəcək? Düşəcək 120 dənə inəyə lazımdır. Yenə 30 gündür, hər günə 6 gün gəlsə 5 dənə bağlama bir günə lazım deyə ona 23-ü vuracam 5-ə, çünki 23 dənə qoyunu var. O da 23-də 5-ə vuranda neçə eləyəcək uşaqlar? 15, 115, 115 dənə buna, 120 dənə də buna. O da neçə eləyir? 235. Yəni bunun cavabı 235 uşaqlar. Sonra keçək 60-cı və sonuncu sualımızda. Nəticələrinizi altda yorumda qeyd eləyərsiniz, görək nə qədər yazmısınız. Diaqramda fevral ayında işıq, su və qaz üçün xərclərin payı göstərilib. Ümumi xərc 56 manatdır. Qaza xərclənən pul işığa xərclənən puldan nə qədər çoxdur? 56-nın qaza xərclənən 7-də 4-də, 56-nı 7-yə bölüb 8 4-ə vuranda 32. 56 manatın qaza o qədər xərclənib. Işığa xərclənən nə qədərdir? 7-də 2.
8, 8-də 2-yə vuranda 16. 32-dən də 16 çıxanda bərabərdir 16. Deməli, nə qədər imiş uşaqlar? 16. Bu qədər. Nəticələrinizi yorumlarda yazıram. Sağ olun, salamat qalın.